Geyimimiz, hüququmuz biriydi. Şagirdiydi hamımızın adı da. Ele bil ki boyumuz da eyniydi. Aman Allah ne hoşbahtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten için için yanırdı. Hele onda bilmirdik ki bunu biz bir gün necah
həsrət ilə anarım. Dünya hələ bizim üçün nağıldı, minazın alışırdıq, yanırdı. Özümüzü biz hamdan ağıllı, özümüzü nə bəxtə ver sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu, qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu, qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Hələ onda bu dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı, hələ onda sevincimiz çox idi. Yazılana bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ, tale yazan pozulmayan yazıdan. Hələ bizim üçün nağıldı, min arzula alışırdıq, yanırdıq. Özümüzü biz hamdan ağıllı, özümüzü nə bəxtə ver sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu, qayğısız günləri hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu, qayğısı. Şirin şirin körpələr öz
eşiğində sənə qurban vətən olur, mərd ol vətən keşiğində xoşbət yatsın şirin şirin körpələr öz beşiğində vətəni sevim anlandı buyurmuşdu Resulullah, Resulullah. Vətən üçün kim şəhid olsa yerin cənnət edər Allah, edər Allah. Vətəni sevim anlandı buyurmuşdur Resulullah. Vətən üçün kim şəhid olsa yerin cənnət edər Allah, yerin cənnət edər Allah, yerin cənnət. Vətən adı sevək onu canımız tək müqəddəsdir ana kimi qiymətini dərk eyləyək Azərbaycan, Azərbaycan, Azərbaycan ana yurdum. Əziz valideynlərim, əziz qonaqlarım, Şəhzadə mənlə başda olmaqla 244 sayılı məktəbin müəllim heyətini salamlayıram. Bugün birinci siniflərin həyatında ilk bayramlarıdır, onların əlifba bayramıdır. Yəni məktəb həyatında onların ilk bayramlarıdır. Mən arzu edirəm ki, onlar hər biri son zəngə hazırlaşsınlar, ali məktəblərə daxil olsunlar. Bu sevinci bir daha onda yaşasın valideynlər. Hər birinizi təbrik edirəm, uğurlar arzulayıram. Arzu edirəm ki, öz övladlarınızı hansı səviyyədə görmək istəyirsiniz, hansı yüksəklikdə görmək istəyirsinizsə, Allah onu qismət eləsin sizə. Təbrik edirəm sizin tərbiyənizi. Mənim uşaqlarım dəcəl olsalar da çox istedadlıdırlar. Ona görə də onlara uğurlar arzulayıram. Yəqin ki, bugün yaxşı çıxış edirlər, bəyənərsiniz. Təşəkkür edirəm. Hər dövrün, hər zamanın öz nağılı olub. Biz hamı nağılları sevənlər kainatın olduğunu unutmuşduq. Elə bilirdik ki, nağılların aparıcı qüvvəsi divlər, yeddi başlı əcdahalarla döyüşən qəhrəmanlar, xalqını sevən igidlər, müdrik axsaqqallar, dünyanı idarə edən ədalətli hökmdarlar olublar. Bu nağıllarda zümrüd quşu, sehirli xalça, sehirli üzük, sehirli papaq, əsasən nağıl qəhrəmanlarına kömək edərək onları dardan qutarır. Divlər, əcdahalar, küpəgirən qarılar isə şər işlər üçün yaranıblar. Nağıllar həqiqətən çox şirin, çox dadlı, cazibədar, insanı qanadlandıran müəyyən zaman kəsiyində onu xoşbəxt edən bir hadisədir. Nağıla qulaq asan dünyanı unudur, nağıl aləminə düşür, həyəcanlanır, sevinir, kədərlənir, bir sözlə başqa bir həyat yaşayır. Nağılın əsas gücü də elə bundadır. İnsanı dəyişdirə bilir. Nağıl insanın arzu və xəyallarında yeni üfüqlər açır. Amma unutmaq olmaz ki, nə qədər gözəl, nə qədər şirin olsa da, hər nağıldan sonra göydən üç alma düşmür. Allahın yaratdığı planetlərin, ulduzların, ayın, günəşin olmasından sanki kimsənin xəbəri yox idi. Axı dünya tək şirin nağıllardan ibarət deyildi. Mavi səmamızın bəzəyi olan planetlərin,
ayın, ulduzun, günəşin həyatımızda nə qədər böyük rolu olduğunu bilirsinizmi? Thank you.
verir salıblar. Deyəsən məndən qorxdular. Sən niyə məndən qorxmursan? Gözlərimi qamaşdırırsan. Çəkil yolumdan. Mən olmasam dünya zəlmət olar, zəlmələnmə. Dünya üçün zəlmələndirəm. Mən olmasam tüm zəlmələr məhv olar. Çəkil gözümün önündən, gözlərimi qamaşdırırsan. Mən sənsizdə yerin altında yaşaya bilərəm. Sürme çektim gözüme düştüm.
mən təhlükəlidir, sən yuvadan çıxma ha! Siz buna baxın, dostluğuna baxın. Yox, yox, bundan dost olmaz. Toyda gözəl oynadığına görə mi? Anladığım
qədər çatmalıyam. Gəl dostluq. Dostluq etməyə illər lazımdır. Məni sətələsirəm. Sən ax çarmağında ol. Siz buna baxın, mənim kimi gözəl xanım harda var? Uzaqdan göy quşağı görünür. Nə qədər də gözəldir. Thank you.
bugün üçüncüdən dərsindəyik. Bu oldu, siz səsəkmiş gülüşəni. Gəldik Türk halklarına, sənin işarədir. Güneş işarədir, salamlar Türk halklarına. Şivut
Canım sana da qəlbim səs tutqam keçəmsən. Millət yoludur, haqq yoludur, tutduğumuz yol. Ey haqq yaşa, ey sevgili millət yaşa, var ol. Zülmün topu var, gölləsi var, gələsi varsa, haqqın da biçilməz, qol dönməz, üzü vardır. Əslində ət ortağı, ana təbiyyət, veririk canlara bərabər vətən. Etmə üçün qürbətdə ağladı pürqət, sən aşıqın vəsən, ey böyük vətən. Mən niçin sevirəm Türkmənistanı, Gülistan bilirəm bağlarını mən. Öpüb hər gününü, hər kişanı deyirəm, qəsimə görə hardır vətən. Vaxtıyla baban kimsəyə minnətmi edərmi? Yox, qalmadır aşağı sənə zillət bədəlindən. Dünyada şərəfdir yaşadan insanın qəlbi. Utsun dəlindən şu mədəllət tozun. Çeynədi, yetər, qanlığımız cəhd ilə qəhrə. Doğrandı mübarək vətənin qanlı səbəbsiz. Birlikdə bugün bulmalıyız dərdinə çarə. Can qardaşı, qan qardaşı, şan qardaşıyız biz. Əslimi, nəslimi tanıyıram mən. Qarşıq deyiləm özümdən hürkəm. Sən kimsən, sən nəsən, özüm bilərəm. Mən iç qaynağımda türk oğul türk. Düşmanlar kahrolsun, Tanrı türkə yar olsun.
Uyğur, Tatar, Azeri bir boydur. Kara, Kalpak, Kırgız, Kazak bunlar bir soydur. Özbek, Türkmen, Uyğur, Tatar, Azeri bir boydur. Kara, Kalpak, Kırgız, Kazak bunlar bir soydur. Özbekistan, Türkmenistan diye kurmuşlar. Ana yurdum Türkistan'ı bölüp koymuşlar. Ana yurdum Türkistan'ı bölüp koygenler. Özbek, Türkmen, Uygur, Tatar, Azeri bir boydur. Kara, Kalpak, Kırgız, Kazak bunlar bir soydur. İnanmayın, ey Türk yiğitler. İnanmayın, aldanmayın, ey Türk yiğitler. 40 asırlık tarihe sahip olan Türkler. 40 asırlık tarihe sahip olan Türkler. Özbek, Türkmen, Uygur, Tatar, Azeri bir boydur. Kara, Kalpak, Kırgız, Kazak bunlar bir soydur. Olsun Çerçik'ten bütün Türk dünyasına. Sağ olsun Azerbaycan, Kırgızistan, Türkmenistan ve Kıbrıs Türk Cumhuriyeti'ne. Sağ olsun Türkiye Cumhuriyeti'ne, Türkiye'lerine. Sağ olsun çocuklarım Türk başına. Sağ olsun Turan arkasında alınacak sanatlara. Sağ olsun Kırgızistan ellerine. Ön yurdunda esir kalmış tüm kardeşlerimize selam olsun. Selam olsun Tuğba, Abkhazya, İrak düşmanlarına. Selam olsun Çeçenistan, Tacikistan, Kazakistan. Selam olsun yurdumuzda gazi olan kahramanlarımıza. Selam olsun Azerbaycan, ele uğruna, canını, kanını feda eden çiş şehitlerimize, ruhlarını şad ve canını cennet olsun. Selam olsun Türkmenistan ellerine, bayrakları bayrak yapan üstünde çiğ gövde, torpağı açar uğrunda, öyle okuz seven kendi, yüreğinde bir dilek var, o da doğru kesilsin, o da doğru kesilsin. O gün olsun bu göl bayrağı, Frans'ta şöhret açılsın. Bir ananın iki oğlu, bir ananın iki dolu. Bunlar bir soydur. Özbekistan, Türkmenistan diye kurmuşlar. Özbekistan, Türkmenistan diye kurmuşlar. Ana yurdum Türkistan'ı bölüp koymuşlar. Ana yurdum Türkistan'ı bölüp koygenler. Özbek, Türkmen. Yolumuza her müstehcimizin bütün dünya değişik. Kırmızı şehitlerimiz al kaldı. Bye.
durmuşam mən. Thank you.
olan, bəlkə də dursuz olan və əməkləmək üçün öz-özünə müraciət. Hala, elmi! 5-3-dən doğduğun evdə, üstü ana qucağında, yoxsa səhətdə? Doğma Azərbaycanın torpağı, suyun, meşəsi, çayı, dənizidir vətən. İnsan ziyarətinə, Yasin sözünə həsrət qalmış, qəbristanlıqlar da rübətə. Mühabbət mən qoyduğu, hətrət qanına basmış, qalqalı, ağacralı, qumlar, çəkdə qəsədələ şəhərlər rübətə. Qaldırmış abidələr, içik və mühkəmlərdir. Toxunulmazdır, müqəddəsdir, əsl vətəndaşdır.
keçirir, bu günü yaxşı bilmədən onun sərvətini qorumağı, çoxaltmağı, gələcək əsillərə saxlamaq bəziyyət qalmadan sən əsil vətəndaş ola bilməzsən. Vətən bu körmə nə qədər də mənalı və nə qədər də dərindir. Elbisi şirin olduğu kimi mağrumun da qayəsi yüksək və hikmətlidir. Biz ana dedikdə vətən, vətən dedikdə anamız düşünür. Çünki vətən də bizim anamız kimi doğma, anamız qəmər əzizdir. Ana müqəddəsdir, vətən müqəddəsdir, vətən canıdır. Mənim vətənim Azərbaycandır. Mən bu yurdu qalibim də sevirəm. Mən bu sünkör diyarı bağlayam. Mənim diyarım gözəliklər məskəni, gözəliklər diyarıdır. Vətən nədir? Anlayın, ana demək. Ana kimdir? Bizə vətən anladı. Vətən nədir? Ümmət yeri, ümmət demək. Ümmət nədir? Bizi sabah bulaq. Vətən nədir? Dur, sabah deməkdir. Sabah nədir? Bir altın da inədi. Vətən nədir? Geç inədi deməkdir. Qarabağ olsun, Qarabağ inədi. Vətən nədir? Qarabağda təmizdir. Çünki onlar vətən çıxır, gəlmələdir. Yenə şaşdıracaq vətən nədir? Bil ki, vətən Azərbaycan deməkdir. Bil ki, vətən Azərbaycan deməkdir.
Nəqdə etsəm belə az millətə, sözümü dərk edə bilə az min dəfə. Bəlkə də bir dəfə geri dör banlasaq, yaşamaq olar məhər biçə olmasa. Qurban oldum mən sənə burada, doldum qəlm sənə oradan, bura görsən mən sənə tin qapıları üzümə qapanar mı, tanrım kimə danışım qoca dərdimi, unuta bilməliçəm qoca bəndini. Nə qədər olsa da hər gün əziyyət, Füzulidə yaranı gərgin vəziyyət. Azərbaycan ordusu küçəyə qalxacaq, erməni əsgəri bizdən qorxacaq. Özünü qorumağa qadir biz indi, yəni ki bil bunu, Qarabağ bizimdir. Qurban oldum mən sənə burada,
Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Eşhedü en la أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول thank you.
yaşım var. Axı sən nə oxursan, hələ balacasan, Piri baba meyvə göndər. Gəl bunları yeyə, sonra gedə köynəyə. Sağ olsun, Piri baba yeyərəm. Bəb, mikrofon necə tutmur? Nə olsun, dərs oxumağa qoymursan. Axı mən tək kəsi bilmirəm. Manım olma, hər sənə öyrənirəm. Get topu götür, oyna. Oynamaq istəmirsən sən, onda mənə qulaq as. Bax, tıx-tıx, bizim məktəb bütün məktəblərdən gözəldir. Həyatda hər şeyin gözəlini seçdiyim üçün oxuduğum məktəbi heç bir məktəblə müqayisə etmək olmaz. Mən məktəbsiz yaşaya bilmərəm. Heyf ki, 11 il oxumaq olar. Amma mən istəyirəm ki, ömrümün axına kimi burada oxuyam. Tənbəllik o sənə nağıl danışsın. Tənbəllik çox zaman səbirlə qarışdırır. Tənbəllik alar artırar, işləmək canı saf edər. Tənbəlliyi və yeyi öf yatıb gözlə qana çıxmasın. Yox, yox, mən tənbəl olmaq istəmirəm. Əzizdəki nədir ki, onları əl çəkmişsiniz? Mənə də öyrədir. Olma səbirli, səliqəli, təmkinli. Olasan ki, səni biliklər şəsadəsi ilə tanış edək. Böyük bir dayaqsa əziz müəllim, sən bizə yanarsan gözəl müəllim. İkinci anamsan, anamdan sonra dayım balamsan xatirəmizdə. Salam uşaqlar, mənim adım Biliçdir.
Yaşar şəfanəsi abim mənə verildi. Siz də təmbəl yalancı olmasanız, sizə azimlə birlikdən möcüzələr ailəminə aparacaq. Yaxşı, mənə deyin, görmə aranızda təmbəl var? Yox! Bəs yalan danışam? Yox! Ondan əzizi rəqəmləri şəhzadəsi, sehirlə rıbbanın möcüzələri, rəssamın görüşəmi ilə tanış edərəm. Thank you.
oğlu çalışan hayatta da elə birinci oğlu. Riyaziyyatı onun üçün öyrənmək lazımdır ki, o zeyni qaydaya salır. Riyaziyyat elmlərin tacı hesab isə riyaziyyatın tacıdır. Riyazi həqiqət və əbədidir. Riyaziyyat elmlərin şanıdır. Kitablar sizin dostunuz, həyat yolunuzun bələdçisidir. Kitabları təmiz səliqəyə gəlmək sizin xoşuna gələcək. Kitablarının səhifəsini qatlamayın. Səhifəmizə ləkə salmayın. Cildlərimizi cırmayın. Bizə yüzlük çəkməyi unutmayın. Demək həyatda yeməkdən başqa da şeylər var imiş. Səni də bizim məktəbdə oxuyan görsək çox şad olarak. Mən razı. Yox, pardon. An içmə, an içmə. Müəllimlərinizlə, valideynlərinizlə həmsə vaxt olmağa and içir. And içir. Gündəliklərinizi bəşlərlə bəzəmək. Seyda müəllimə qeyd elədi, bu uşaqların birinci əlifba bayramıdır. Həyatlarında bir dəfə keçirilən əlifba bayramıdır. Və bu bayram münasibəti ilə valideynləri, birinci sinifə gələn şagirdlərin valideynlərini, Seyda müəllimə bir neçə sinif yetişdirib, yola salıb yuxarı siniflərə. Qoy bu, axırıncı olmasın, axırıncı olsun. Və mən sizin bütün tədbirlərinizdə iştirak eləmişəm və tədbirləriniz bir-birindən maraqlı, bir-birindən dünya görüşlü bir tədbir kimi yadda qaldı. Həqiqətən də biz möcüzələr adasına düşmüşdük. Tıqtıq xanım bizi çox gözəl, Leyla qızımız çox gözəl gəzdirdi.
çox gözəl tanış elədi öz aləmləri ilə və biz sevinirik ki, Seyda müəllimə, sizin bu cür gözəl dəcəlləriniz var. Düzdür, 9 qızımız, oğlanlarımız isə çoxdur, 25 oğlumuz var. Bu oğlanları yetişdirib boya başa çatdırmaq, bu qızlarımızı bu cür gözəl öyrətmək hər bir müəllimin işidir. Həqiqətən də sinifdə keçən il hazırlıq keçiriləndə mən o sinifə girə bilmirdim və Seyda müəllimiyə də deyirdim ki, siz necə də bu sinifi idarə edirsiniz. Amma maşallah, bugün mən onların çıxışlarını gördüm, onların istedadlarını gördüm, onların danışıqları, rəqsləri, demək olar ki, bütün kompozisiyaların çox maraqlı təşkil olunmuşdur, çox maraqla çıxış elədilər və mən də sevinirəm ki, 244 saylı məktəbin bu cür gözəl yetişdirmələri var. Bu cür gözəl şagirdləri var və bu cür gözəl müəlliməmiz var ki, bizim bu balalarımızı vətənpərvər bir şagird kimi yetişdirirsiniz. Çox sağ olun Seyda müəllimə. Burada əyləşən müəllimlərin və məktəbimizin müdiriyyəti adından da sizə çox sağ olun deyirəm. Çox sağ olun. Çox sağ olun. Qonaqlarımızdan dəvət eləyəcəm danışmaq. Amma mən istəyərdim ki, yormayım sizi. İstə-istə təqdim eləyək, bir onun təqdim eləyək bizim minitqalarımız var. A, B, C, Ç, D, E, Ə Dost ol hər bir həriflə F, G, H, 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 İ, İ Yarışa səslər səni Öyrənir J, K, G, L, M, N, O Yüksək vur danış alo E, P, R, S, Ş, T, U Yaxşı tanı sən onu Boşa görmüşük. Boşluyam minnətsiz hörməti sənə. Sənin əməyini bölüşdürmüşük. Şöhrət mənə düşüb, zəhməti sənə. Əzizim Almaz xanım. Alqışlayaq. Göyçək balalarım, mənim göyçək fidanlarım, bugün siz Əlifə bayramını keçirdiniz. Bizim nigarançılığımız, narançılığımız da bugün bitti. Ona görə ki, bugün sizin ilk Əlifə bayramınızdır. Həyat yolunda siz çox bayramlar görəcəksiniz, çox-çox bayramlarınız olacaq. Bayramlar təkrar-təkrar gələcək, ancaq Əlifə bayramı bir daha həyatınızda olmayacaq. Kaşk ilə sizin ömür yolunuz, Əlifə bayramınız kimi gözəl olsun. Xoşbəxt olasınız. Gözəl gələcək sizin qismətiniz olsun. Bir də sizə arzulayıram ki, mənim vətənpərvər balalarım, siz vətənə xidmət edəndə müharibədə əsər əlamət qalmasın. Amin. Öyrənirik,
tez düzülər Hər biri qaçaq əskər Sən orduya sərkərdə Uğur qazan hər yerdə İlahə müəllimə burada iştirak edir. Günay müəlliməmiz, Səidə müəllimə indi getdi, İngiliz dilindən dərs keçirlər. Və uşaqlar onları həddindən artıq çox sevirlər. Rus dili müəlliməniz burada iştirak etməsə də Sevinç müəllimə, onu da uşaqlar həddindən artıq çox sevirlər. Gəldiklərinə görə bütün qonaqlarıma təşəkkür edirəm. Davam edirik əlbəttə ki. Bütün anaları bura dəvət eləmək istəyirəm öz balaları ilə. Əllərindən tutun uşaqların gəlin bura. Zekası nursa
saçar yollarımıza. Işıqdı ziyadı müəllim ömrü, varlığı güc verər qollarımıza. Bir başqa dünyadır müəllim ömrü, varlığı güc verər qollarımıza. Bir başqa dünyadır müəllim ömrü. Şam kimi sönür, şam kimi şagird ürəyində məşəl yandırır. Sevimli gənclərin olur həmdəmi, həyat yollarını işıqlandırır.